Tədbir iştirakçılarından bir qrupu öncə Respublikamızın dövlət müstəqilliyinin dönməzliyinin təminatçısı Ulu Öndər Heydər Əliyevin abidəsi önünə tər gül çiçək dəstələri düzərək xatirəsinə ehtiramlarını bildiriblər. Tədbiri rayon icra hakimiyyətinin başçısı Vidadi İsayev açaraq müstəqilliyimizin qorunması, qurulması və möhkəmləndirilməsində atılan uğurlu addımlardan inkişafımızın sürət və vüsətinin təmin edilməsində Ulu Öndər Heydər Əliyevin nurlu ideyalarından onun sadiq varisi möhtərəm Prezident Cənab İlham Əliyevin apardığı uğurlu daxili və xarici siyasətdən danışıblar. Tədbirdə iştirak edən dövlət idarəçilik və hüquq elmləri üzrə fəlsəfə doktoru Professor Ukraynada yaşayan Bərdəli Arif Quliyev çıxış edərək Azərbaycan dövlətinin xarici siyasətindən, Ukrayna-Azərbaycan əlaqələrindən, xarici siyasətdə əldə edilən uğurlardan danışıb. Sonda şəhər 2 saylı uşaq musiqi məktəbinin şagirdlərinin hazırladıqları kompozisiya nümayiş etdirilib. Gültəkin Əliyeva, Şamxal Cəlloğlu, Loğman İsmailov, Dünya TV.